Velosipedçilərimizin Türkiyə toplantısı başlayıb, fevralın birinci həftəsində əhatə edəcək hazırlıq prosesindən sonra yığmaq komandalarımız müxtəlif kateqoriyalı yarışlarda pedal fırladacaqlar. Azərbaycanın şosse velosipedi üzrə elit, U23 və gənclərdən ibarət yığma komandaları təlim məşq toplanışında iştirak etmək üçün Türkiyənin Alanya bölgəsinə yola düşüb. Baş məşqçi Əbülfəz Məmmədovun rəhbərliyi ilə fevralın 5-nə dək davam edəcək hazırlıq prosesinə 10 idmançı qatılıb. Biz Bakıda karantin şəraitində o qədər yaxşı hazırlaya bilmədik. Ona görə burada həm fiziki, həm şosedi məşqlərdə, həm trenajorun zalı biz istifadə edərik və hazırlıq davam etdirərik. Nəzərə alaq ki, burada beynəlxalq yarışlardır, elit komanda 4 yarışda iştirak edəcək və bu hazırlıq xarakter daşıyır həm təlim məşq toplantısı, həm də ki, həmin yarışlardır. Toplanışın ardından komanda üzvləri fevralın 22-sinə dək Alanya və Antalya bölgələrində təşkil ediləcək müxtəlif kateqoriyalı beynəlxalq yarışlarda iştirak edəcəklər. Elit yığmanın üzvü Tokyo 2020 yay olimpiyatlarında iştirak edəcək Elçin Əsədov da Türkiyənin Salkana Sakarya Continental Klubunun heyətində Antalya'da hazırlıq prosesinə qatılıb. Təcrübəli velosipedçimiz 4 illiyin əsas yarışına hazırlığı Türkiyədə davam etdirir. Olimpiyada hazırlıq yani gedir. Mən hal-hazırda birinci hazırlıq dövrəmi 2 aylıq dekabr, yanvar başa vururam. Ondan sonra bir aylıq yarışlarımız var, onu keçəcəyik, ondan sonra da davam edəcək təlim məşq toplanışı, yüksəklik təlim məşq toplanışı. Yüksək səviyyədə hamısı gedir, inşallah hər şey əlimizdən gələni edəcəyik. Təqvim planı əsasən 2021-ci ildə yığma komanda üzvləri Tokyo Olimpiyadası, Türkiyənin Konya şəhərində keçiriləcək İslam Həmrəyliyi oyunları, Dünya və Avropa çempionatları, həmçinin Beynəlxalq Velosipedçilər İttifaqının bir sıra beynəlxalq yarışlarında mübarizə aparacaqlar.